Bir 10 gün belentisine devam etti. Ondan sonra ustad 5 il mənə dərs dedi. Deməli ustad gəlirmiş həmişə əli gilə, anası da əlində ofloy. Dururmuş əlinin başın üstündədir. Sonradan oldu. Hamısı yadındadır. Deyib ki, yetim öyrənməsən daha yoxdur. Bunun oyanı yoxdur, çörək yoxdur. Çörək yoxdur. Oxlov sının canlı. Tapdıq deyir, təpik, bax yerdə qalınca, həqiqə elə. Güstəmir, qaçır. Sazı görüb qaçırdı yoxsa nəyi? Sazı da görüb qaçırdı. Cavan uşaqdır, ərköyün. O uşaqlar ki, üstadat, aşıq-aşıq oynayırlar çöldə, 12 yaşıdır, duvar üstündən atlanır, boğur onları. Hara getdi, qaçdı, hərdənir, fırlanır, gəldi. Axı nasıl öyrətdiniz? Axı necə öyrətdik? Çox tələbləriniz oldu ustad, yoxsa? 18 can, 20 can olub. Məşhurlardan birdən 50 də yoxsa var? Yox, bizim Aşıq Abbas Musaxan oğlu ustadın tələbəsidir. Saz haradır? Bir saz verək. Saz hanı? Saz buradadır. Ustad, indi ifa edə bilərsiniz? Çəksin, nə bilim. Əl tuta. Hə, nə bilim. Qoy bir tələbə elə belə ifa eləsin. Yaxud da ustad bir halallıq versin ondan sonra. Halallıq ver. Çoxdan da çalmayıram, bizdə yas olub, 2 aydır, 3 aydır. Allah rəhmət eləsin. Toyla yas bacı qardaşdır deyiblər. 90 neçə yaşı var? Babam 90? 90-a yaxın. 91, 90-ı keçib artıq. Rəsmiyyətdə, pasportda 95-dir. Maşallah, Allah ömür versin. Əlvizi verin, mənim başıma qoyun bir dəqiqə. Belə. 90 olsun bəsdir, ha? Valla, maşallah. Qəşən eşitməyi var, qəşən görməyi var dayının, 95 yaşında, maşallah. Allah ömür versin. Yoldaşınız yaxşı baxıb, dayı, yoxsa? Oh, yaxşı baxıb. Sağdır, yoxsa dünyasını dəyişib? Dəyişib. Çoxdan? Neçə il ola, bir 10-15 il? Yox, 2 il. 2 ildir, maşallah, o da yaxşı yaşayıb. Deyirəm ayaqalar, neşim məni qınarsız. Məni ay dərdə salan yar görəsi zaman aman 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 baxasız ey qamətə hüsnü sürətə Ondan sonra məni kəri görəsiz bananı banama Manama Ayağım ay başdan getdim mən onu görəcək Töklüb üzünə hamar biçək Yoxdur ey Dağıstanda bir belə göyçək Gəzmə gəlir bağçasını bar görəsiz aman aman Olma düz oxumadı. Ya orada bir söz var ona görə demək istəmirəm sözünü. Nə sözü? Dari sözüdür. Gəzmə gəlir bağçasını barını inəməz mən İnəmədim heyvasının narının Bir çarə vali zərni qarının Nə gündə xalq edib tarı görəsən Aman əzrəm ey daldalan Ay sözü de daldalan Gidey dağlar uçurar ey Ay ələ əgər versə Bir-birilə daldalan Neynə, neynə ya dərdin aldı Öpürəm Aksakal Sağ olun Çox sağ olun, var olun Sağ olun, sağ olun Allah ömür versin sizə Neçə ildir ifa eləmirdiniz? 4-5 ildir dəmir 4-5 ildir ifa eləmirdiniz? Çoxdan. Xəstə vaxtına gəlib çatdıq, ha? Dedik ki, görək əlinin ustadı kimdir? Əlinin ustadı özü desin, özü dedədir. Mənim ustadım, bax, əziz tamaşaçılar, gördüyünüz kimi 95 yaşlı Aşıq Hamusa Musayevdir. Bu kişidir. Mənim oynamağım, mənim hələ gördüyümüz oynamaq az bekara bir şeydir. Ustaddan
görmüşəm. O oynamaq, mənim oynamağım deyirəm 50% ustadın oynamağıyla. Elə oynayır da. Bəli. Yəni gənc vaxtlarından mən eşitmişəm, görməmişəm. Amma deyirlər ki, ustad meydana girəndə meydan tufan qalxardı. Beləncinə bir ustad olub. Allah ona can sağlığı versin. Aşıq dostlarımızdan kimlər var? Aşıq dostlarımızdan indi aşıq dostlarımdan bütün o dostlar hamısı durur sinəmdə. Mən bir çox belə sad elədim ki, əli ilə zərnigarla valihin dəyişməsini deyərdik. O çox gözəldir. Yəni ömür yəni vəfa versin. Vəfa versin. Vəfa versin. Bax, deyirlər, hamısı deyir, deyir, nifrət edirəm. Beləncə, sağ ol, hamına sağ ol deyirəm, hamı yaxşıdır, hamı gözəldir. Amma sözü düz demirlər, bunun üçün ona deyirlər, onun üçün ona deyirlər, rubrisin ona deyirlər, səhv, götürüb. Ad, o gün biri ad gözəli İbrahim ilə gedir, deyir. Aşıqlardan kimləri xoşlayırsınız, indiki gənclərdən? İndiki gənclərdən, biri qabaqda əlidir, deyə buna söz yox. Əli buradadır. Əli buradadır. Başqalarını tanıyırsınız mı? Hə? Başqalarını tanıyırsınız? Başqa kimi tanıyırsınız? Şagirdlərimi? Yox, ümumiyyətlə, başqa aşıqlardan efirə baxdığınız hansı aşıqları xoşlayırsınız? Şirvan aşıqlarının hamısını. Tanıdıqlarımızın bir ikisinin adını deyə bilərsiniz? Abbası da tanıyıram. Sonra nədir? Azəri tanıyıram, Məhəmmədi tanıyıram, Aşıq Məhəmmədi tanıyıram. Sonra Aşıq Şərbəti tanıyıram. Sonra qadınlardan kimi tanıyırsınız? Qadınlardan, xanımlardan? Onlardan Ulduzu deyirəm bir. Hə? Onların çox adını bilmirəm. Ulduzla deyəsən dostluğumuz olub yaxşı. Hə? Dostluğumuz olub Ulduzla deyəsiz. Dostluğumuz olub. Çox belə sonra o birisi nədir? Gəlsən göndərdinə gəldi, öpdü məni. Tellidir. Tellidir. Bəyənirsinizmi onları? Bəyənirəm, bəyənirəm. Amma bizim qadınlar, o saz görəndə elə bilir ki, elə bir dəvədə buynuz görür. Ha, ona görə bizim qadınlar yox. Qadınlarımızda səs var, qadınlarımızda səsə oxuyan olar. Ancaq onlar ki, oxuyur da qadın. Aşıqda nə güclü olmalıdır, güclü nə olmalıdır aşıqda? Aşıqda ən güclü istedad olmalıdır. İstedad. Aşıq birinin səsi var, oxuya bilir yaxşı, ifa eləyə bilmir. Hə. Biri də qəşən ifa eləyir sazda, oxuya bilmir. Hə. Biri var, biri yoxdur. Biri var, biri yoxdur. Biri bu yana gitsin, biri bu yana. Birləşdirmək istəyirəm axı bunu. Birləşməyəcəklər. Elə bir tərəfə gedir, çətin məsələdə. Çətin məsələdir. Biri gelsin, məclisdə çalsın, oxusun, biri gelsin. O tərəfdə. Sən məni xoşbəxt eləsən, mələyim olarsan. Səni elə məhkəm sevərəm, ürəyim olarsan. Sən məni xoşbəxt eləsən, mələyim olarsan. Səni elə möhkəm sevərəm, ürəyim olarsan. Ürəyim olarsan. Yeah.
Samir Priyev, Serdan Himeliyer ilkinə ki bunu qoy bura. Neyin edəcəksən ki? Al. Bıçağı neyin edirsən? Serdan hədə qorxu verirsən, efirə də deyir. Nə məsələdir? Deyir, zahar özü yaxşı apar. Bıçaq əlimdədir. Bıçaq yanındadır. Hə. İlk növbədə... Xoş gəlmişik. Hamınız xoş gəlmişsiniz. Yəni, öz evinizdir. Öz evinizdə kim özünüzü aparın. Allah sizə ömür versin. Şad oldum ki, gəldiniz. Qaldı ki, bıçağa, ümumiyyətlə bıçaq adi zarafatın birə özü günahdır. Yəni, silahla, bıçağla zarafat etmək günahdır. Adi bir, bu da tort kəsmək içindir. Səbr gəldi. Burada şirniyyatlarımız var, dadın. Onun üçündür. Başqa bir şey, amma qaldı ki, belə, bəli, kim sözün yaxşı aparmırsa, ciddi surətdə onu eləmək olar. Məsəl üçün. Qardaş, o aparzlardan, qorxan aparzlardan deyiləm, məni tanıyırsan yəqin ki. Yo, bilirəm, elə onlardan da dalı qalan deyilsin. Yo, hamı xoş gəlib. Ədalət, xoş gəlmişsiniz. Ədalət punktual adamdır. Sərdən hörmətli tamaşaq əsəbləşir. Vaxt neysə deyirəm, bizim də öz vaxtımız var. Ay, Ədalət müəllim. O vaxt artıq motor verən kimi efirdə olacaq. Efirdəyik. Xoş gəlmişsiniz. Xoş gördük hamımızı. Düzdür, biraz... Gecikdik. Gec oldu. Ağır adamdır da. 160 kilo. Deyir 130 kiloyam. Mən anladırıq. Söhbət ondan gedmir, söhbət səndən gedir. Xoş gəlmişsən, Ədalət. Biz gəldik çıxdı bura. Əli qardaşımız, çox sağ olsun. Bax, burada nə qədər? Bir 20 nəfər adam var. 20 nəfər amma yedi, içdi, dedi, güldü. Zaur yoxdur. Biz çəkilişdən gəlirik. Zaur yoxdur. Canlı efirdən çıxıb gəlmiş, Ədalət. Zaur da efirdən çıxdı, gəldi, qəşən yedi tək. Aha. Ona görə də biz Zauru, mənim əziz tamaşaçılarım, çox gözlədik. Axırsı gəldik. Bir indi nə qədər şov aləmində, yəni çox evlərdə olmuşuq. Bir dənə Qədir Rüstəmov, Allah qəni-qəni rəhmət eləsin. O gözəl stol açmışdı. Bir də Əli. Vallahə, Ədalət gildə də olmuşuq. İlkin gildə də olmuşuq. Ya, bizdə bir şey deyil. Ya da olub da elə belə. Deyim nə olub? Hə, də olub. Haçan gəlmişdir bizə qonaq? Brilliant xanım olan. Hara? Nə vaxtsa olub ki, olmuşuq da. Nə fərqi var? Yəni, ikinci yerdə sənsən, qardaş. Qonaq pərvərliyivə görə eşq olsun. Ədalət qaçaqaçdı idi, yadımdadır. Əlinin pulu çoxdur. Siz fikir verməyin mənə ilkinə. Biz zəif adam. Yo, Ədalət qaçaqaçdı idi. Doğrudan da bizi hətta evdə qoydu, getdi işini gördü. Nə idi bilmirəm, konsertə getdi, şov proqramı var idi. Getdi onu gördü, sonra elə bir şey oldu. Biz də gözlədik, sonra Brilliant xanım gəldi. Hər şey yadımdadır, Ədalət. Mən çox xahiş edirəm. Yəni burada hamı düzdür, Ədalət elə bir insandır ki, Moskova. Dünyanın o yeri yoxdur ki, o insan gedməsin. Vaxtı da yoxdur. Bax, buradan, buranın özünə çəkilişdən çıxıb gəlib. Ən əsas sevilir. Hamısı, bütün sənətkar. Bax, burada sevilir. Gördüyümüz bütün sənətkarlar hamısı elədir. Bax, operadan məşqdən çıxıb gəlib. Məşqi yarımçıq atıb deyib ki, xahiş eləyib gəlib. Yəni, hamı var, Ennarə xanım, Gülay xanım.